iki hal var. İki hal var. Biri granted'de, biri denied'de. By default, all computers will be granted access. Yani standart olarak bütün kompüterlerin aksesi var. Except the following. Artık burada grant'da kalıbsa ve burada biz hansısa bir IP'ni daxil edecek bura, o deny olacak. Biz ne edirik? Single computer, group of computers və yaxud da domain name-ni daxil edə bilirik bura. Məsələn, group of computers-ı yerləşdirək bura. Yəni single computer qoyaq ilk öncə. Məsələn, biz yerləşdiririk 200 1. Bu konkret olaraq bilirik ki, atak edir daimi olaraq şəbəkəsindən bizim serverə, web serverə. Ona görə ümumiyyətlə qadağan edirik. Ki, versiyaz avtomatik qarşısına düşdü, deny. Həmin IP-dən bizim sayta giriş olmayacaq. Secure Communication bölməsində biz server sertifikatlarından istifadə edə bilərik. Yəni, HTTPS üzərindən qoşulmalar baş verərkən, biz buradakı sertifikatlardan yararlanacaq sizinlə. Demək ki, bunlar əlavə biz nə edə bilirik? Yəni, default website-in üzərində biz yeni virtual director açırıq. Virtual director açarkən nədən istifadə edəcək biz? Sağ düymə, new virtual director. Next. Bir dənə əlis qoyuruq buna, məsələn, test. Next. Pass olaraq göstəririk yerini biz bayaqki iNetBox podcastında 3W root podcastında. Next. Next. Finish. Ki versiyonuz avtomatik burada test olaraq gəlir düşdü. Biz onun properties-inə daxil oluruq. Dokumentisində sıralanmanı dəyişirəm. Yəni, test yazarkən biz başqa bir direktor, ya başqa direktorə, ya da ki, bu direktorin içərisində bir başqa fayla müraciət etmiş olacaq. Baxaq, burada məsələn Linux HTML faylı var, bunun açılsın mən istəyirəm. O zaman o həmin faylın adını bura daxil edirəm. Sıralanmaları yuxarı sıraya qaldırıram. Və OK burada. Sonra İnternet Explorer-a daxil olurum. Localhost yazdıq və ardınca o yeni yaratdığımız virtual direktorun adı. Adı test al hazırda bizdə. Fikir versiyonuz, indi artıq bizim Linux səhifəmizə daxil oldu. Linux səhifəsinin tərkibini açdı göstərdi bizə.